Baratzadə Zülfiqar Yaqubovlu 8 iyul 1931-ci ildə Gəncə şəhərində anadan olmuşdur. Əvvəllər Gəncə Dövlət Filarmoniyasının rəqqası olub. 11 fevral 1991-ci ildə 60 yaşında vəfat etmişdir. 1949-91-ci illərdə Cəfər Cabbarlı adına Gəncə Dövlət Dram Teatrında fəaliyyət göstərmişdir. Səhnədə ilk dəfə Ernando rolunda çıxış etmişdir. Baratzadə əsasən xarakter rollarının ifaçısı olmuş, mindilli obrazı ilə geniş şöhrət qazanmışdır. Baratzadə eyni zamanda Gəncədə bədii öz fəaliyyət kollektivlərinə rəhbərlik etmişdir.